Kalmasa uşaqların sağlığını fəsad yarada bilər. Yarada bilər, əgər o normativə uyğun hazırlanmıyorsa bir. İkincisi, məsləhət görülür ki, uşaqlara 5 yaşına qədər olan uşaqlara xarbasa məlumatı verməsi nəyə görə? Onların mədə peristaltikası tam formalaşmadığına görə, xarbasa əsas məlumatlarının 5 yaşına kimi verməsinə ehtiyac yoxdur. 5 yaşından yuxarı heç bir qorxusu yoxdur. Ondan başqa bizim SAP şirkətində Marçıldat adında ticaret nişanlı olan Marçıldat adı və xarbasa məmulatı və əsas məmulatlar buraxılır. Bu nə deməkdir? Bu, uşaqlar üçün hazırlanan xarbasa məmulatlarıdır, hansı içinə onların bu inkişafı, əqli inkişafına müsbət təsir edilən trivitamin qrupları əlavə olunur. Bu, bunun resepturası da Səhiyyə Nazirliyinin tərəfindən bəyənilib və təsdiq olunubdur.